Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin dəstəyi ilə virtual xidmət mərkəzi platforması yaradılacaq. Dövlət Agentliyindən verilən məlumata görə mərkəz vətəndaşlara olduqları yeri tərk etmədən platformada təqdim olunan xidmətlərdən yararlanmağa imkan verəcək. İstifadəçilər mərkəzdə yararlanmaq istədikləri xidmət otağına daxil ola biləcəklər. Layihənin məqsədi koronavirus pandemiyası və sonrakı dövrdə birbaşa təmas minimuma endirmək, istifadəçilərin olduqları yeri tərk etmədən zəruri xidmətlərdən ən qısa zaman çərçivəsində operativ yararlanmalarını təmin etməkdir.